Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bu videomuzda sırğa hazırlanmasını göstereceğim. Bunun için evvelce keçeden daire keseceğim. Dairenin diametri 3,2 cm oldu. İsteseniz biraz küçüldür veya da böyüde bilirsiniz. Daha sonra ise dairenin aşağı hissesinden 1 cm mesafeni qeyd edib, həmin hissini kəsib götürəcəm. Yəni daireni tam ortadan deyil, biraz aşağıya doğru kəsdim. İstənilən sapla tikə bilərsiniz moncuqları, amma kənar hissəni mütləq şəffaf sapla tikməyə çalışın. Çünki rəngli sap görünəndə yaxşı görüntü olmur. Amma ara rəngləri, yəni ara sapları istədiyiniz rəngdə eləyə bilərsiniz. İki moncuğu iğnəyə keçirdəndən sonra digər üzə keçirdim. Bu formada, yəni təxmini yerin bilin ki, hansı hissəyə düşəcək iki moncuğun uzunluğu. İğnəni bu yüzdən çıxardanda iki moncuğun ortasından çıxardırıq. Daha sonra isə sonuncu muncuğun içindən keçirdirik və yenə iğnəmizə növbəti iki muncuğu keçirdəcəyik. Yəni bu qaydada hər dəfə iğnəyə iki muncuq keçirdirik. Daha sonra keçənin üzünə batırıb digər tərəfdən çıxardırıq. Və iğnəni bu tərəfdən çıxardanda iki muncuğun ortasından çıxardırıq. Daha sonra isə sonuncu muncuğun içindən iğnəni keçirdirik. Və yenə iğnəyə iki muncuq keçirdirik. Bu hörmə üsuludur. Yəni belə deyim, oval hissələrdə, dairəvi hissələrdə belə tikməyə çalışın. Çünki bütün muncuqları birbaşa sapa keçirdikdə, oval formanı verəndə muncuqlar sallanır. Belə olduqda isə bir-birinə hörülmüş kimi olur və istənilən fiquru asanlıqla əldə eləmək olur. Yəni düz hissələrdə birbaşa düzə bilərsiniz. Mən növbəti videolarımda göstərəcəm. Düz hissələrdə bütün muncuqları sapa keçirtmək olar. Amma belə kənarı döndərmək lazım olanda və yaxud da əyri hissələrdə 2-2 muncuqları keçirdib bu formada bir-birinə hörün. Sona qədər bu qaydada davam eləyəcəm. Son iki muncuğu da keçirdim. Yenə eyni ilə digərlərini hörəndən sonra muncuqları sapa ardıcıl düzəcəm. Muncuqların uzunluğundan asılı olaraq, yəni sayı dəyişə bilir. Mən sayı deməyəcəm, uzunluq deyəcəm. Birinci dəfə 10 cm uzunluqda muncuq keçirdəcəyik. Ola bilər ki, sizdəki muncuq biraz böyük ola bilər, 8 cm ola bilər, 7 cm ola bilər. Yəni ölçü dəyişir. Daha sonra isə ilk başladığımız muncuğun içindən keçirdəcəm. İstəsəniz biraz da yuxarıya doğru, yəni digər muncuqları da içindən keçirdə bilərsiniz. Elə olduqda daha möhkəm olur. Mən 4 ədəd son muncuğun içindən keçirdim və daha sonra fetrə tikdim. Bu formada davam eləyəcəm. Yenə iğnəni fetrdən keçirdim. Əvvəlcə yarım dairə formasında muncuqları bir-birinə hörəcəm. Çalışın ikinci sırada birinciyə yaxın olsun ki, arada məsafə qalmasın. Yəni boş hissələrdən fetr görünməsin.
Onu da göstermek istedim ki, bəzən sona çatdıqda 2 muncuğa deyil 1 muncuğa yer kalır. Çünkü biz həmişə iğnədən 2 muncuq keçirdirdik. Gördüyünüz kimi son hissəyə 1 muncuqluq yer kalıb. Onu da göstermek istedim necə hörəcəyik. İğnəni bu dəfə son 2 muncuğun içindən deyil, 3-cünün ortasından çıxardırıq. Və iğnəni biz sonuncu muncuğun içindən keçirdirdik. Amma bu dəfə son 2 muncuqdan keçirdib hörürük. Biraz fərqli olur. Növbəti muncuq düzümünün uzunluğu 9 cm-dir. Və yenə digər başlanğıc hissədən keçirdirik iğnəmizi. Mən son 3 muncuğun içindən keçirdim. Yəni bir-birinə hörəndə daha möhkəm olur. Sapı keçirdəndən sonra tam çəkin ki, digər muncuqlara bitişsin, məsafə qalmasın. Sona kadar bu formada yarım dairəni devam edirik. Üçüncü muncuq düzümün uzunluğu 7 cm olacak. Her defa daha rahat ölçmek için muncuğu düzenden sonra xatkeşin üzerinde bu qayda ile ölçə bilirsiniz. Daha sonra yine ilk başta tikdiyimiz yerden bu defa 5 muncuğun içinden keçirdim. Yine de deyirəm, neçə muncuğun içinden keçirmeyin farkı yoxdur. Böyle olduğu daha möhkəm olur. Muncuğların qırılma ihtimalı azalır. Ona göre bacardığınız kadar bir-birine möhkəm hörün. Daha sonra fetrin diğer üzerinden keçirdim. İğnemi yeniden saplayacağım. Yine eyni qayda ile 4-cü cərgəni başlayıram. 4-cü cərgədə sallanan muncuqların uzunluğu 5,5 cm-dir. Onu da deyim ki, istəsəniz bu formada saxlayıb, orta hissəyə qaş qoya bilərsiniz və yaxud da ki, elə boşluq formasında saxlaya bilərsiniz. Yaxud da orta hissəyə muncuq hörüb, yalnız sallanan muncuqların cərgəsini 4 ədəd edə bilərsiniz. Mən sona qədər həm hörəcəm, həm də muncuqları sallayacağım. 5-ci düzüm sallanan muncuqların uzunluğu 3,4 cm olacaq. Sonuncu düzümün, yəni 6-cı düzümdür bu, uzunluğu 1,5 cm-dir. Xətkeşi bu formada ölçürük. Son orta hissədə istəsəniz muncuqları hörədə bilərsiniz və yaxud da kiçik bir qaş da yapışdıra bilərsiniz. Bu hissəni də muncuqları hörmə qaydası ilə dikəcəm. İstəsəniz birbaşa ipə keçirdib dikə bilərsiniz. Yəni burada sallanma olmur çünki muncuqların sayı azdır. Mən bundan öncə də sırğa modelləri paylaşmışdım. Bu dəfə qaşdan özüm istifadə eləmədim ki, yalnız muncuqla da çox gözəl sırğalar hazırlaya bilərsiniz.
Sırğanın arxa hissəsinə mən dəri parça yapışdıracağım. Rəngin fərqi yoxdur. İstənilən rəngdə dəri parçadan istifadə edə bilərsiniz. Parçanı yapışdırmamışdan əvvəl belə yerini təxmini dəqiqləşdirirəm. Daha sonra sırğaya sırğalığı yapışdırıb, son olaraq dəri parçanı yapışdıracağım. Artıq qalan fetirləri də kəsib götürüb dəri parçanı yapışdıracağım. Amma kəsəndə ehtiyatlı olun ki, muncuqları tikdiyiniz sapı kəsməyəsiniz. Sırğalıq üçün böyük iynə ilə yer açdım. Daha sonra parçanı keçirdirəm. Orta hissəyə biraz kley vuracağım. Dəri parça ilə keçəni bir-birinə tikəndə yeri dəyişməsin. Amma kənar hissələrə kley vurmayın, çünki sonra quruyur və muncuqla tikmək olmayacaq. Yəni iynə keçmir kleydən. Daha sonra bu formada çevirib artıq qalan hissələrin kəsib götürəcəm. Amma çox diqqətlə kəsirəm ki, muncuqları kəsməyim. Kənar hissəni hörməyə başlamamışdan əvvəl göstərmək istəyirəm ki, necə hörəcəm. Bu formada parçaları bir-birinə hörəndə həm səliqəli görünür, həm də gözəl görünür. Amma aşağı hissəni hörmürük, kleylə yapışdırırıq. Videonun əvvəlində dediyim kimi, kənar hissələri belə sintetik sapla hörəcəm. Şəffafdır, ona görə çox qabarıq görünmür. Əgər belə sap əlinizdə yoxdursa, muncuğun rənginə uyğun sapdan da istifadə edə bilərsiniz. Hörməyə ilk başlayanda əvvəlcə iynəni iki parçanın ortasından keçirdirəm. Bu, həm də ki, düyün hissənin itməsi üçündür. Yəni, iki parçanın arasında qalacaq düyün yeri, həm də iynənin daha möhkəm olması üçündür. İkinci dəfə isə iynəni dəri parça olan tərəfdən keçirdirik və keçə parça olan tərəfdən çıxardırıq. Hələ ki, heç bir muncuq keçirtməmişəm. İndi ilk muncuğu keçirdəcəm iynəyə. Hər dəfə bir muncuq keçirdirik və yenə dəri parça olan tərəfdən iynəni keçirdim, keçə tərəfdən çıxardacağım. Və sapı sona qədər çəkmirəm, biraz boş saxlayıram və muncuğun içindən keçirdəcəm iynəni. İynəni keçirdəndə hansı hissədən keçirtməyin də önəmi var. Yəni, sapın çıxdığı hissədən deyil, iynəni hansı hissədən ki muncuğa keçirtmişdik, növbəti dəfə yenə həmin hissədən keçirdib, bu formada hörürük. Mən ilk muncuğu hördüm, ikincini yenə bir ədəd muncuq keçirdirik. Daha sonra dəri parça olan tərəfdən iynəni keçirdib, keçə tərəfdən çıxardırıq. Yenə eyni qayda ilə. Və yenə iynəni muncuğa bu formada keçirdirik. Yəni, sapın ilk dəfə nətər keçirtmişiksə, parçadan çıxardandan sonra yenə eyni qayda ilə. Yəni, bu hissədən deyil, tam əksinə digər üzdən keçirdirik iynəni. Mən daha dəqiq aydın olsun deyə bir neçə muncuğu eyni qaydada göstərəcəm.
sona qədər bu qaydada keçiririk. Onu da deyim ki, hər dəfə dəri parçaya yarım santimetr, 3-4 mm məsafədən keçiririk iğnəni. Son muncuğu keçirdəndən sonra sapı bir başa kəsmirəm. Mən hər ehtimala qarşı digər hissələrdən də sapı çıxardacağım ki, yəni belə deyim, sapı kəsdiyim hissə muncuğun kənar sırğanın kənar hissələrində qalmasın. Yəni orta hissələrə də hər ehtimala qarşı hörürəm ki, daha etibarlı olsun. Sırğa biraz çəkdikdə qırılmasın. Mənim sırğamın ikinci tayı da tam hazırdır. Sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, növbəti videolarda görüşənə dək.